Salam, mən Qurban. Bugünkü videomuzda Azərbaycanda xanımların ən çox seçim etdiyi 10 maşın haqqında məlumat verəcəyik. Siyahımızı yerli və xarici mənbələr istinadən hazırlamışıq. Bəylər daha çox maşınlarda yüksək performans və stilə önəm verdiyi təqdirdə xanımlar daha çox etibarlılıq, praktiklik, təhlükəsizlik və rahatlıq kimi məsələləri ön plana çəkirlər. Çox uzatmadan videomuza keçək. Təfərrüatlar videonun açıqlama qismində yer almışdır. Hyundai Tucson. Qadınlar tərəfindən irəli sürülən bir çox tələblərə cavab verən bu kompakt crossover SUV modelinin siyahının zirvəsində yer alması heç də təəccüblü deyil. Bu model hər yeni avtomobil nəsli ilə daha da cazibədar olur. 2023-cü il buraxılışlarını 50-60 min manat arası qiymətə salonlardan əldə etmək olar. Ford Fiesta. Dayanıqlı Super Mini Ford Fiesta 7-ci nəsil üçün bəzi dəyişiklikləri edib. Sedan və 4 qapılı hatchback kimi təklif olunan bu model texnoloji yüklü və son dərəcə rahatdır. Hər nə qədər xanımların sevimlisinə çevrilmiş maşın olduğunu desək də, 2018-dən bəri olan buraxılışları satışda yox dərəcəsindədir. Əsasən 2013-2017-ci illər arası normal Fiesta tapmaq mümkündür. Onların da qiyməti əsasən 13-16 min manat arası dəyişir. Kia Sorento. 3-cü nəsil istehsalı üçün bu ailəvi orta ölçülü model praktikliyini və istifadə asanlığını inkişaf etdirmək üçün daha uzun və daha alçaq şəkildə yenidən modelləşdirildi. Ölkəmizə Koreyadan ən çox ixrac olunan avtomobillər sırasında yer alan Sorento'nun əsasən 2010-2015-ci illər üzrə olan buraxılışları sevilir. 2023-cü il buraxılışlarını 75-85 min manat arası qiymətlərlə salonlardan əldə etmək olar. Nissan Juke. Bəlkə də bu modelin adını görüb, özünü gördükdə adamda bir qıcıq hissi yarada bilər. Ancaq hazırda dünyada xanımlar tərəfindən ən çox istifadə edilən maşınlardan biridir. Bunu görən Nissan hər il bu modeli yeniləyir və davamlı olaraq qadınlara xas olan detalları avtomobilə əlavə edir. Bu maşının 2013-2017-ci illər üzrə olan buraxılışlarını istər əldən, istərsə də salonlardan 18-25 min manat arası qiymətlərlə əldə etmək olar. Toyota Prado. Nəhəng off-road maşınlardan biri olmasına rəğmən son zamanlar Toyota Prado həm gənc, həm də yaşı 35-dən yuxarı xanımların sevimlisinə çevrilib. Hündür maşınlar öz-özlüyündə özgüvən, rahatlıq verir. İnsanların sizə bir şey deməsində çəkingənlik yaradır. 2010-2016-cı illər üzrə olan buraxılışları həm dözümlülüyü, həm də vidinə görə sevilir. 2023-cü il buraxılışını 85-125 min manat arası qiymətlə salonlardan almaq olar. Kia Rio. Bu, modelin 2000-ci ildən bəri 4-cü seriyasıdır və öz segmentində ən güclü motora, ən rahat arxa uşaq oturacaqlarına sahibdir. Şəhərdə ofis işində işləyən, ev iş arası məsafə qət edən xanımların ən sevimlisi olan maşınlardan biri olan Kia Rio'nun 2023-cü il buraxılışlarını 30-35 min manata salonlardan əldə etmək olar. BMW M5. Bu modelə baxan hamı mütləq ki heyran qalır. İstər Mercedes sürən ol, istərsə də digər maşınlardan. Amma bu maşının baxışları, səsi hamını heyran qoyur. Ələ xüsus da bu sevdaya mütləq ki gənc xanımlar da düşür. Bazarda az sayılı 2012-2014-cü illər üzrə buraxılışları satışdadır və ortalama qiyməti 50-60 min manat arası dəyişməkdədir. Volkswagen ID.4. Elektromobil çağında öz sözünü deyən ID.4 modeli zərif və işgüzar xanımların sevimlisinə çevrilmişdir. Əsl şəhər və qənaət maşınlarından biri olan bu model öz sahibinə bir çox imkanlar yaradır. Ən əsası da rahatlıq, genişlik və media əlçatanlığıdır. 2023-cü il üzrə olan buraxılışını 50-60 min manat arası qiymətlərlə salonlardan ala bilərsiniz. Mercedes-Benz E220. İli təzələndikcə daha da çox gözəlləşən bu model 7-dən 70-ə hər kəsin favoritinə çevrilib. Dizel və ya plug-in növləri ilə olduqca ekonom olan E220 xanımlar tərəfindən də çox sevilir. 2015-2021-ci illər üzrə buraxılışları olduqca çox alınır və ortalama qiyməti 35-80 min manat arasıdır. Land Rover, Range Rover. İri gövdəsi, cəsarətli və gözəl görüntüsü ilə əsl şəhərə bəzək verən bir maşındır. Xanımlar tərəfindən çox sevilən, çoxlarının xəyalı olan bu maşın əsasən paytaxtda elə xanımlar tərəfindən sürülməkdədir. Blogger, biznes lady xanımlar üçün ən favorit seçimdir. 2015-2020-ci illər üzrə buraxılışlarını 90-160 min manat arası qiymətlərlə əldən və salondan ala bilərsiniz. Belə, videomuzun sonuna gəldik. Videoda olan maşınlarla bağlı fikirlərinizi zəhmət olmasa rəylərlə bildirin. Növbəti videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Sağ olun, görüşənədək.